Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə təcili satışa çıxmış kreditlə mənzil çəkib təqdim edirəm. 69 kvadrat metr sahəsi olan 2 otaqlı mənzildir. Tam əşyalı şəkildə satılır. Əşyalar hamısı qalacaq. Qazın, suyu, işığı daimidir. Mənzilimiz yerləşir Xırdalanın tam mərkəzində Heydər Əliyev Parkı ilə üzbəüz Abşeron City yaşayış kompleksində. Qeyd etdiyim kimi 69 kvadrat metr sahəsi var. Tam əşyalı satılır. Giriş hissəsidir. Giriş qapısını görürsünüz. Girişdə solda mətbəx yığılıb, gözəl mətbəx mebeli də quraşdırılıb, şəxsi istifadə üçün təmir olunub, hal-hazırda mənzildə kirəşinlər qalır, hazır 380 manata da kirədədir. Yəni, hal-hazırda qalan adamlar 380 manat ayda kirə pul ödəyir. Deməli, ilkin ödənişi 41 min manatdır, aylığı 410 manat, 13 il 10 ay qalıb. 13 il 10 ay qalıb. 41 min manatda ilkin ödənişdir. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub gəlib bu gözəl mənzilə baxa bilərsiniz. Mənzilimiz 9 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Lift axıra qədər qalxır. Mansard deyil, təmiz mərtəbədir. Sağ olun, salamat qalın.